Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə şəhərindən ucuz maşınlar bizdə. Bu günlərim sizlərə 2007-ci il 3.3 Grandero tam ideal vəziyyətdə satışa çıxartdıq. Deməli, maşınımızı polnu fulldür. Heç bir problemi yoxdur bugünkü gün. Nömrə üstündə hədiyyədir. Ünvan Gəncə şəhəri, Yarmarkanın yanı. Təbii ki, bu günlərim Qurban Bayramı olduğuna görə maşınımıza şok endirim elədik. 14 mindən düşübdür, 11.500 manat. Polnu full 3'ə lükan olan bu maşınımızın qiyməti 11.500 manat. Ünvan Gəncə şəhəri, Yarmarkanın yanı. Əlaqə nömrəsi 077 735 28 88. Bəli, dəyərli dostlarım, tanıyanlar tanıyır ünvanımızı, yerimizi, yurdumuzu. Hər birinizi gözləyirik. Əlaqə nömrə profildə varımızdır. Bu günlərim iyun ayının 6-sı çəkib paylaşıram. İyun ayının 15-inə qədər vaxtı var. 15-i iyuna qədər vaxtı var. Xahiş edirəm, ondan sonra heç kəs yığmasın. İnşallah o vaxta kimi satılar. Bu qiymətə Grandero var, qadan qalım. Kruz qiymətidir. 2007-ci il 3.3 motor tam ideal vəziyyətdə. Ağ rəngdə polnu full. Chevrolet Cruzları geri soruştursan 14-15 min deyirlər. Qadan qalım, Hyundai ondan milyon dəfə yaxşıdır. Gəl apar da, gözəl qardaşım. Təkərlərin 4-ü də təzədir. Öpürəm, yolunuzu gözləyirəm. Bir daha deyirəm, kəsilən qurbanları Allah qəbul eləsin. İnşallah hər birimiz gözəl niyyətlərlə, gözəl qismət eləyər Allah təala gözəl maşınları alıb hər birimiz sürərik. Öpürəm, var olun, gözləyirəm.